xanımlar və cənablar, efirdə 61 verilişidir. Bugün bizimlə oynayanlar. Ötən iki oyunda 1560 manat qazanan Bakıdan analitik Cavid Məmmədov, Kürdəmirdən senior copywriter Elgün Abdurrahmanov, Sumqayıtdan tarixçi Elyanar Hüseynov və gəlin verilişin aparıcısı Nərmin Künyazi salamlayaq. Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin dəstəyi ilə İctimai Televiziyanın efirində 61-in növbəti seçim oyununda hər birinizi xoş gördük. Mövsümün 16 seçim oyunu var idi. Artıq müəyyən bir hissəsini geridə qoymuşuq. Qaydalarımız eynidir. 2 raund oynayırıq. Sonda final raundunda 61-ci cavabı səsləndirirəm və beləliklə də günün qalibini müəyyənləşdiririk. İl ərzində ən yaxşı nəticə göstərmiş 3 iştirakçı isə böyük finalda 5000 manat pul mükafatı uğrunda mübarizə aparacaqlar. Günün qalibini müəyyənləşdirmək üçün isə gəlin başlayaq. Beləliklə, ilk raund və 6 mövzumuz. Dənizlər və okeanlar. Pullar mövzusu. Musiqi haqqında hər şey. Paytaxtlar. Meyvələr. Cəmi bir hərf. Cəmi bir hərfli sual eşidərik. Cavid, ötən seçim oyunun qalibi sizidir, seçimi siz edirsiniz. Musiqi haqqında hər şey 30. Mini faya çevirən alterasiya işarəsi. Cavid. Diyez nədir? Doğrudur. Meyvələr 30. Yapon nağılları qəhrəmanı olan Momotaro adlı oğlanın içindən çıxdığı meyvə. Elgün. Şaftalı nədir? Momotaro şaftalı oğlan deməkdir. Doğrudur. Cəmi bir hərf 30. 16-lıq say sistemində 11-i ifadə edən hərf 14 rəqəminə E uyğun gəlir. Cavid? B nədir? E14, D13, C12-dir. Doğrudur. Davam edək. Pullar 30. Həm Boliviyanın paytaxtı, həm də bəzi Latin Amerikası ölkələrinin ümumi pul vahidi. Elgün? Lapas nədir? Peso nədir? Peso nədir? Deyil. Cavid. Peso nədir? Deyil. Sukre nədir? Dənizlə və okeanlar 30. Admiralı xidmətlərinə görə Vasco da Gama elan olunan okean. Elgün. İndi okean nədir? Odur. Cəmi bir hərf 40. Wikipediyanın simvolunda 4 kitabın formalaşdırdığı hərf. Elgün. W nədir? Wikipedia sözünün ilk hərfi. Doğrudur. Cəmi bir hərf 50. Bakı quberniyasından İmperator 3. Aleksandra verilən hədiyədə brilliantlarla bəzədilmiş hərf. Bu hərfdən başqa hədiyədə 1883-cü il yazısı və Bakının gerbi də var idi. Elgün. A nədir? İmperatorun adının ilk hərfi. Bəli. Paytaxtlar 50. Bab və Babilər əsərində Mirzə Kazım bəyin İslamın paytaxtı adlandırdığı şəhər. Müəllifin fikrincə, Abbasilər ora Yunan maarifçiliyini daşıyaraq, sonra bütün Avropaya yaymışdılar. İlyanar? Bağdat nədir? Doğrudur. Dənizlər və okeanlar 10. Evinq dilində lama sözünün mənası. İlyanar? Dəvə. Deyil. Dəvə nədir? Deyil. Cavid? Dəniz nədir? Doğrudur. Meyvələr 40. Cavid, ilk round günün fürsəti sizin qarşınıza çıxır. 50 xal. 50 xalın gediş edirsiniz. Diqqətli olun, cavabı sizin üçün səsləndirirəm. Mahnı qəhrəmanının dərdindən heyvat əks aldığı alagöz, şirinsöz qız. Zibeydə kimdir? Doğrudur Cavid, təbrik edirəm. Hesabınızı yüksəldə bildiniz. Meyvələr 20. Ən geniş yayılmış sortlarından biri René Simirenko olan meyvə. Elgün. Alma nədir? Odu. Paytaxta 40. Sakinlərinin sadəcə Uaqa adlandırdığı paytaxt. Elgün. Uaqada qıl nədir? Doğrudur. Paytaxtlar 30. Tərkibinə daxil olan Tonburi dairəsinin özü vaxtı ilə Taylandın paytaxtı olan şəhər.
Elgün. Phnom Penh nədir? Yox. Bangkok nədir? Xeyr. Cavid. Bangkok nədir? Doğrudur. İki dənə cavabım. Diqqətli olaq. Tamam. Pullar 20. Sloveniyanın Avroya keçidinə qədər pul vahidi seçin. Tolar, rupl, frank. Elgün. Tolar nədir? Doğrudur. Pullar 40. Fırıldaqçıların sizin kart məlumatlarınızı oxumaq və pullarınızı uğurlamaq üçün skimmer quraşdıra biləcəyi qurğu. Nağdsız hesablaşmalardan istifadə edin. Elianar. Post terminal nədir? Deyil. Cavid. Bankomat nədir? Odur Cavid. Deməli, musiqi haqqında hər şey qoyuq. Sakit növü cool adlandırılan musiqi üslubu. Cool jazz deyirlər. Jazz nədir? Davam edək. Cəmi bir əlif 20. G, Ü, E, R, boşluq, Y ardıcılığında buraxılmış hərf. Kompüter qarşısında çox vaxt keçirirsinizsə, tapmaq rahat olacaq. Cavid. T nədir? Doğrudur, Cavid. Dənizlər və okeanlar 50. Sürət vahidi, okeanograf Harold Overdrup'un şərəfinə adlandırılan okeanik obyektlər. Cavid. Cərəyanlar nədir? Doğrudur. Musiqi haqqında hər şey 20. Ticarət mərkəzlərində fon musiqisini ifadə edən termin seçin. Muzak, müzik, mujik. Cavid. Muzak nədir? Doğrudur. Meyvələr 50. Qurudulmuş növü Uyğurlar tərəfindən kürəgə adlandırılan meyvə. Ərik, qaysı nədir? Seçin. Paytaxtlar 20. İçməli suyu əsirlərdir. Raks, Şneberg və Hochschwab dağ masivlərindən gələn Dunay çayı sahilindəki paytaxt. Cavid. Viyana nədir? Doğrudur, dağların adları Almancadır. Musiqi haqqında şey 50. Not sətirlərini çəkmək üçün istifadə olunan xüsusi noligraf qələminin millərinin sayı. Elgün. 7 nədir? Yox. Cavid. 5 nədir? Not sətirlərində 5 paralel xətt olur. Bəli, 5. Doğrudur. Dənizlər və okeanlar 20. Ekologiyası 1980-ci ilin Afina protokolu ilə qorunan dəniz. Cavid. Aral dənizi nədir? Aral dənizi nədir? Xeyr. Elianar. Aralıq dənizi nədir? Doğrudur, Elianar. Dənizlər və okeanlar 40. Çin üçün Sindao, Kanada üçün isə Rimuski şəhəri yaxınlığında yerləşən nöqtə səviyyəli yerlərdir, hərfi mənada. Elgün. Dəniz səviyyəsi nədir? Doğrudur. Pullar 50. 16-cı əsrdə Florensiyada bir florinə dəyişdirilə bilən kvintodakı qəpiklərin sayı. Cavid. 50 nədir? Yox. Kvinta latınca 5 deməkdir. 5 nədir? 5 qəpiyyəm. Paytaxtlar 10. Baş planı Sovet memarları tərəfindən işlənib hazırlanılmış Vietnam paytaxtı. Cavid. Ho Chi Minh nədir? Yox. Elgün. Hanoi nədir? 1961-62-ci illərdə Igor Alferovun rəhbərliyi altında. Doğrudur. Cəmi bir hərf 10. Alimlərin spiralvari qalaktikaları qeyd etmək üçün istifadə etdikləri hərf görünür zahirən oxşadığına görə. Elgün. S nədir? Doğrudur. İlk raundu bitiririk, xallara nəzər yetirək. Elianar, 20 xalla ilk raundu bitirirsiniz. Elgün, sizin isə 180 xalınız var. Cavid, 240 xalla hələ ki lidersiz. İkinci raund hələ qabaqdadır, görək nəticələr necə dəyişir. Müzik
Televiziyanın içində Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin dəstəyi ilə 61 davam edir. İlk raundu artıq geridə qoymuşuq, ikinci raunddayıq. İştirakçıları daha yaxından tanıyaq. Elianar, xoş gördük. Çox sağ olun, xoş gördük. Bir balaca, bilmirəm, həyəcanlısınız, yoxsa rəqibləriniz mi güclüdür? Rəqiblərim də güclüdür, sadəcə düymədə çox ləngiyirsiniz. Ləngiyirəm, bəli. Ləngilik var. İkinci round qarşıdadır, bilirsiniz, nəticələr dəyişir. Elianar, sizin haqqınızda yazılıb ki, siz Hollywoodda işləmək istəyirsiniz, amma tarixçisiniz, mən bilmək istəyirdim Hollywoodda özünüzü hansı peşədə görürsünüz? Film sayəsində ümumiyyətlə çox böyük marağım var, kinomanam, yəni filmlər çox izləyirəm. Nə vaxtsa arzum olub uşaqlıqdan ki, nə vaxtsa düzdür, fərqli istiqamət seçmişəm. Amma yəni kino sayəsində də özümü görürəm, bəlkə gələcək. Kino sayəsində məhz hansı? Rejissor, senarist. Rejissor, senarist. İndiyə qədər izlədiyiniz və tövsiyə eləyə biləcəyiniz ən yaxşı film hansıdır? Çoxdur. Məsələn, Şorşenkdən qaçış filmini hamıya tövsiyə eləyirəm. Hər kəsin baxmaq olduğu bir filmdir. Xaçatası. Aha. Terminator filmi çox bəyənirəm. İndi əla. Elianar, uğurlar sizə. Həyəcanı kənara atın. Elgün, xoş gördük. Xoş gördük. Necə hiss edirsiniz özünüzü? Normal. Normal həyəcan yoxdur? Yox. Həyəcan sizdə olmaz yəqin ki. Bu qədər vaxt oynayırsınız. Yox, həyəcan yoxdur. Nə düşünürsünüz nəticələr barədə? Necə olacaq oyunun sonu? Hər şey qarşıdadır əslində. Bu sadəcə birinci mərhələdir. İkinci mərhələdə hər şey dəyişə bilər. Senior copywritersiz. İşinizin ən çətin hissəsi soruşsam əgər? Əslində, işin ən çətin tərəfi insight nöqtəni tapmaqdır. Çünki insight nöqtəni tapandan sonra onun üzərində, belə deyək də, senarini və ya bir ev kimi düşünün. Onu tikmək çox rahat olur. Əsas bünövrənin sağlam olmasıdır. Bünövrə, yəni çatdırmaq istədiyiniz məna. Aha, mesaj və mənanı əvvəlcədən düzgün təxmin etmək lazımdır ki, bu həm izləyənlərin hər bir kütlə üçün orada nəsə olsun. Üstəgəl də ki, heç kimin də belə deyək, xətrinə toxunacaq nəyəsə də rast gəlinməsin, bu ikisini. Elgün, bir açıq sual verim. Buyurun. Son zamanlar məşhurlaşan ChatGPT-dən istifadə edirsiniz. Xeyr. İstifadə etmirsiniz. İstifadə etmirəm. Əla, bu o demək ki, yaradıcılığınız yetəri qədər var. Elgün, uğurlar sizə ikinci rantı. Cavid, xoş gördük bir daha. Xoş gördük. Hələ ki, peşman deyilsiniz razılaşdığınıza davam elətdirməyə. Yox, niyə? Mən oyundan həmişə xoşdur. Zövq alırsınız oyunu. Bəli, çalışam. Mən hər dəfə sizin haqqınızda yeni şeylər öyrənirəm də, bilirsiniz. Yavaş, yavaş. Bu dəfə də öyrənmişəm ki, siz kofe şopları, kofeləri çox sevirsiniz. Qəhvə sevginiz var xüsusilə. Ən sevdiyiniz qəhvə növü hansıdır? Standart cavab olacaq, amerikano, amma məhz amerikanonun dadından bilmək olur ki, həmin o qəhvə dənələri, keyfiyyəti nə dərəcədir. Fikirləşirsiniz ki, lazım deyil qatışdırmaq südlə və s. Yox, qatışmışları da xoşlayıram, amma ən çox xoşladığımı soruşduz, ona görə amerikano dedim. Ümumiyyətlə xoşlayıram, yəni şəhərdə təzə açılan bütün bu cür məkanları gəzmək və yoxlamaq. Bakıda yoxsa başqa ölkəyə də gedəndə ilk üst tutduğunuz kafe şoplar olur? Bakıda əsas olmaqla digər yerdə üz tutarkən ilk yoxlamalı olduğum yerlərdən biri də həmin oradakı qəhvəxanalardır. Yaxşı. Cavid, bir şey öyrəndik. Bəli. Ən azından sual verdim. Bəlkə mən bilmədiyim nəsə də var ki, siz bölüşmək istəyirsiniz. Bu oyunun nəticəsində nasıl olaraq? Davam eləsəm, yerdəki oyunda bölüşərəm. Davam eləsəm. Finala çıxa bilsəm, o da bölüşərəm. Olmasa da növbəti mövsüm. Onda belə eləyək. Qalib olsa söz verirsiniz, nəsə bölüşəcəksiniz. Növbəti verir. Haqqınızda maraqlı bir faktdır. Okey. Yaxşı. Cavid, uğurlar sizə. Çox sağ olun. İkinci raunddayıq. İkinci raundda bilirsiniz, nəticələr dəyişə bilir. Bunun əsas səbəbi də odur ki, buradakı cavabların dəyəri 2 qat artmış şəkildədir. Eyni şəkildə 6 mövzumuz var. Gəlin mövzulara nəzər yetirək. Qardaşlar mövzusu liderdən liderə. Musiqi qrupları, şairlər mövzumuz var. Top ilə oyunlar və xarici romanlar. Elianar, seçim edin. Qardaşlar 20. Qardaşı Mike Roft haqqında basketbolçu Kərim Əbdülcabbarın 4 roman yazdığı xəfiyyə. Elgün. Sherlock Holmes kimdir? Doğrudur. Top ilə oynanılan oyunlar 60. Elgün. Açıqcası yadımdan çıxıb öncəki oyunlarda nə vaxtsa sizin qarşınıza günün fürsəti çıxmışdım, çox mu cəsarətlisiniz ya yox. İndi ikinci raunddayıq. Əsas odur ki, 200 xalınız var, xalınızı artıra bilərsiniz. 100. 100 xalın. Çox belə risk eləmirsiniz. Orta. Cavid əslində yaxın olmasaydı, çox gediş eləyərdim.
Heyek ki Cavidin xalı da az deyil. Ha, yaxın olmasaydı sizin. Yani xallarımız çok yaxındı. Mən vabank geçsən sıfıra düşəcəm də. Sıfıra düşəcəm, siz hətta belə negatifə köklüsünüz. Mən həmişə çalışıyorum ki, negatifə köklənim. Sonra uğurlu olanda bu iki kat sevindirir. Olmayanda da ki, olsa gözlədiyim olur. Hadi sen necə olub? bu sualdan sonra görərik. Yaxşı, baxaq görək. 100 xalnan günün fürsəti cavabı sizin üçün səsləndirirəm. Diqqətli olun. 1956-cı ildə Sovet və Macaristan yığmaları arasında kütləvi davası suda qan adlandırılan idman növü. Su polosu nədir? Doğrudur Elgün, doğrudur. Çox xalla gediş edə bilərsiniz. Bəlkə bugündən sonra bir balaca dəyişdirdiniz taktikanı. Ümid edirəm, ikinci günün fürsəti düşəndə. Top ilə oyunlar 80. Xüsusi kobudluğa görə mavi kartın göstərildiyi idman növü. Elgün. 30'lu hakkey nedir? Xeyr. Handball nedir? Top ilə oyunlar 100. Millimizin oyuncusu Amerikalı Jordan Davis'in olduğu idman növü. Elgün. Basketbol nedir? Doğrudur Elgün. Top ilə oyunlar 40. Gürcistan'da yüksek ligası DD10 adlanan yumru olmayan topla idman növü. Elgün. Regbi nedir? Regbi topu yumru değil, uzun sof yemişe benziyor. Doğrudur. Top ile oyunlar 20. Hücumçunun aldadıcı zərbe ile blok edenlerin elleri üzerinden topu attığı idman növü. Elgün. Voleybol nedir? Doğrudur. Şairler 20. Pəncrud kəndinin Tacik ədəbiyyatının banisi hesab olunan sakini. Elyanar. Əlişir Navai kimdir? Yox. Rudəki kimdir? Rudək. Şairlər 40. İki hissədən ibarət sənətlər toplusu yazmış şair. Birincisi Donna Laura'nın həyatı haqqında, ikincisi isə Donna Laura'nın ölümü haqqında adlanır. Elgün. Petrarca kimdir? Doğrudur. Şairlər 60. 2017-ci ildə xatirə tədbiri doğulduğu Yuxarı Salahlı kəndində, ötən il isə Şuşada keçirilmiş şair. Elgün. Molla Pənah Vaqif kimdir? O da Elgün. Şairlər 80. Qara budaqda qara qarğa oturub, payız axşamı. Hokusunun müəllifi olan şair. Cavid. Basio kimdir? Doğrudur. Musiqi qrupları 20. İlk albomları Duran Duran adlanan musiqi qrupu. Elgün. Duran Duran kimdir? Doğrudur. Şairlər 100. Hacı Zeynalabdin Tağıyev küçəsinin Sergey Yesenin adına olan küçə ilə kəsişdiyi Bakı qəsəbəsi. Sergey şair idi, Hacı Zeynalabdinin təqdimata ehtiyacı yoxdur. Cavid. Mərdəkan nədir? Bəli. Xarici romanlar 40. Orhan Pamuk'un hadisələri sikkə, it, rəssam, hətta rəng tərəfindən nəql edilən romanı. Cavid. Benim adım Kırmızı nədir? Doğrudur. Qardaşlar 40. Şərəflərinə Makedoniyada universitet adlandırılmış iki qardaş. Elgün. Kiril və Mefodi kimdir? Kiril əlifbasının yaradıcılarından söhbət gedir. Doğrudur. Qardaşlar 60. 1864-cü ildə böyük qardaşı Alfredin nitroqliserin fabrikindəki partlayış zamanı həlak olmuş Emilin soyadı. Elgün. Nobel kimdir? Doğrudur. Qardaşlar 80. Yalnız qardaşı Basilin avtoqəzada həlak olması səbəbiylə Suriyaya rəhbərlik etməyə başlamış şəxs, yoxsa Londonda başı qulağı dinç yaşayırdı. Elgün. Bəşər Əsəd kimdir? Bəli. Qardaşlar 100. Qardaşı Ənvər Tiflisdə deyil, Şuşada özündən 3 il əvvəl doğulmuş Dahi Müğənni. Rəşid Beybutov kimdir? Odur Cavid. Liderdən liderə 40. Adı ABŞ ordusunun kəşfiyyat təyyarəsi ilə eyni olan musiqi qrupu. Bono itiraf edirdi ki, bu təsadüf onun xoşuna gəlmir. Cavid. U2 nədir? Doğrudur. Devam edək. Musiqi qrupları 40. 1970-ci illərdə İsveç eksportunda pay faizi Volvo konserninkinə çatmaqda olan musiqi qrupu. Cavid. ABBA nədir? Doğrudur. Xarici romanlar 60.
Erik Maria Remark'ın hikayeti üç personaj tarafından değil, Robert Lockham tarafından nakledilen romanı. Elgün. Üç yoldaş nedir? Doğrudur. Xarici romanlar 80. Gustav Flaubert'in əxlaqsızlıqda və dini təhqir etməkdə ittiham edildiyi romanı. Nəticədə roman çox məşhurlaşdı. Cavid. Madame Bovary nədir? Doğrudur. Liderdən lideri 60. 1947-ci ildə Gələcək Kraliça 2. Elizabetə öz əlləri ilə hazırladığı bəzəkli örtüyü hədiyə edən Asiya lideri. Elgün. Mahatma Gandhi kimdir? Bəli. Devam edək. Xarici romanlar 100. Ken Kesey'nin hadiseleri başçı süpürgə ləqəbli Hindu Bromden tərəfindən nəql edilən romanı. Pəncərəni qıraraq effektli şəkildə xəstəxanadan qaçır. Cavid. Ququ quşu yuvası üzərindən uçuş nədir? Odu. Liderdən lidere 20. Mark Antoni'nin digər hədiyələrlə yanaşı təxminən 200 min kitab hədiyə etdiyi Misir hökmdarı olan xanım. Elgün. Kleopatra kimdir? Doğrudur. Liderdən lidere 80. Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan'ın dost ölkələrin liderlərinə hədiyə etdiyi elektromobil markası. İlk hədiyə təbii ki, Azərbaycana gəlmişdi. Elgün. Tok nədir? Doğrudur. Liderdən lidere 100. Hayır canım. Ben bunu gözlüyordum. Ben ama bunu gözlemirdim. Xeyli yüksek nominalda düşüb ve demek ola ki oyunda da hiç ne değişmiyib. Ona göre olsun 40 hal. Ha? 40 hal. 100'üydü hiç olmazsa biraz daha çok risk eləmişdiniz. 40 halla. Bu dəfə oyunun sonudur. Mövzuda deyilim. Məsələ belə deyək, nominaldadır. 100 xallıq sual xeyli çətin də düşə bilər. Yaxşı. Günün fürsətinin cavabını 40 xalla sizin üçün səsləndirirəm. Diqqətli olun. 1746-cı ildə Rusiya İmperatriçası 1-ci Elizavetanın saat, tütün qabları və 12 əla at hədiyə etdiyi şah atları dəniz vasitəsilə çatdırmışdılar. Olsun, üçüncü Georg kimdir? Deyil. Təbii ki, deyil. Nadir Şah kimdir? Olmalıydı. Dəniz vasitəsidir. Xarici romanlar 20. Lev Tolstoy'un romanı, qəhrəmanı Knyaz Andrey, Bonapart hər halda dahi sərkərdədir, deyir. Elgün. Hər vəsul nədir? Bəli, odur. Musiqi qrupları 60. Tək rock qrupu deyil. Həm də buddizmdə arzu istəklərin yoxluğu halı. Cavid. Nirvana nədir? Doğrudur. Musiqi qrupları 100. İnisialları Experiment Ok. Azərbaycan rock qrupunun adının bir hissəsi olan bəstəkar. Yeri gəlmişkən, qrupda həm Eldar Mansurov, həm də Elxan Şxəliyev ifa edirdi. Cavid. Oktay Kazimi kimdir? Doğrudur. Və beləliklə, ikinci raundu da, həyəcanlı bir raundu da geridə qoyduq. Xallara nəzər yetirək. Elianar, 0 xalla ikinci raundu bitirirsiniz. Bu deməkdir ki, finalda bizdən oynamayacaqsınız. Uğurlar. Elgün, sizin 880 xalınız var. Cavid, siz isə 980 xalla ikinci raundu bitirirsiniz. Həlledici məqam final raundundadır. Final raundunda mövzunu indidən elan eləyəcəm və ayrılmış qısa fasilədə siz hansı xalları riskə atırsınız, bunu müəyyənləşdirəcəksiniz. Beləliklə, finalda oynayırıq yeraltı mövzuda. Final raundunda yenidən buradayıq. Seyirciler 61'in növbəti seçim oyununun final raundundayıq. Yeteri qədər gərgin bir finaldır. İki güclü iştirakçı, bir-birinə yaxın xallar. Görək nəticə necə olur, finalda kim qalib olur. Mən artıq mövzunu səsləndirmişdim. Yeraltı mövzusunda oynayacaq. Birazdan cavabı səsləndirəcəm, amma qısaca qaydalara nəzər yetirək. Əgər seçim etdiyiniz xallar, yəni riskə atdığınız xallar, doğru versiyanı yazdığınız təqdirdə hesabınıza əlavə edilir, yanlış olduğu təqdirdə isə hesabdan silinir. Hazırsınızsa başlayırıq. Yeraltı mövzu və final raundunun cavabı.
İncəsənətdə mövcud norma və dəyərlərlə razılaşmayan müxtəlif növ cərəyanlar. 30 saniyəniz var. Belə, vaxt bitdi. Ən az iştirakçılar qədər mən də həyəcanlıyam. Vaxt itirməyək, versiyalara nəzər yetirək. İlgün, versiyanız? Dadaizm. Yanlışdır. Hansı xalla gediş etmişsiniz? Sıfır xalla riskə atmamışsınız. Risksiz oynamağı sevirsiniz İlgün. 880 manatla oyunu yekunlaşdırırsınız. İndi həll edici məqam. Cavid. Versiyaya nəzər yetirək. Dadaizm yanlışdır. Söhbət underground'dan gedirdi. Hərfi mənada yeraltı deməkdir. Baxaq, görək, Cavid hansı xanla gediş edib. Məsələ burasındadır ki, Cavid bizlə növbəti seçim oyununa keçəcək ya yox, həm də bunu müəyyənləşdirəcəyik. 100 xanla gediş etmişsiniz. Bu deməkdir ki, 880 manatla Cavid oyunu tamamlayırsınız. Və bugün efirimizdə 2 qalib var. Təbrik edirəm sizi. Mərkəzə buyurun. Xoş gördük bir daha. Təbrik edirəm ikinizi də. Birinci dəfədir ki, açıqçası seçim turunda 2 nəfər qalib olur. Mənim ən azından aparıcısı olduğum efirlərdə. Necə hiss edirsiniz özünüzü? Qalib, yəni heç kim nə məğlubdur, nə qalibdir. Necə bərabər başladıq, elə də bitirdik. Yəni. Mən Cavidə elə oyun bitəndə onu dedim ki, gələk son sual vurmazdın elə oyunu 880-880 qut bitərdi. Əsas məqam qarşıdadır. Mən bilmək istəyirəm ki, siz bizlə oyunu davam eləyəcəksiniz növbəti seçim turlarda, yoxsa yox? Cavid? Düzü, bu oyunda çox yoruldum. Bundan əvvəlki məbləğləri nəzərə alsaq, yəni İlgün də kifayət qədər yaxşı oyun göstərdi. Məncə, ümid edirəm, finala düşə biləcəm. Ona görə üçüncü qələbə ilə tamamlayıram bu mövsümün öz iştirakımı. Dayandırırsınız, davam eləmək istəmirsiniz. Bəs dəhlilik. Cavid 2440 manatla oyunu dayandırır. Təbrik edirəm bir daha. Çox sağ olun, təşəkkürlər. İlgün. Mən Cavidin sözünü bir əlavə eləyim. 3 qələbə yox, 2,5 qələbə demək olar. Çünki bu oyunda 2 qalib var. Mən isə davam etmək istəyirəm. Elə niyyətimiz də eynidir. Mən də ümid edirəm ki, finala yetəcək xalı toplaya biləcəm. Yəni Cavidi keçmək üçün məcburam oynamağa. Ona görə mən davam edəcəm. İlgün, o zaman sizə uğurlar. Növbəti seçim oyununda görüşəcəyik. Çox sağ olun. Mən isə vurgulamaq istəyirəm ki, böyük finalda bizim iştirakçılarımız 5000 manat pul mükafatı uğrunda mübarizə aparacaqlar. İndi isə gəlin, böyük finalın potensial finalçıları ilə tanış olaq. Beləliklə, 2440 manatla Cavid potensial finalçımızdır. 2900 manatla Akif Məhərrəmov potensial finalçımızdır. 7301 manatla tələbələr arasında Azərbaycan çempionu Mirheydər Həmzəyev potensial finalçıdır. Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin dəstəyi ilə 61-i istəyirdiniz. Gələn həftə növbəti seçim oyununda görüşmək diləyi ilə. Hələlik.